Biz düşünməliyik ki, bəzən nimətə əldə eləmək bizim hərəkətimizi sürətləndirir. Bəzən nəyisə itirmək bizə hərəkət verir. Biz oturub hesablamalıyıq ki, bu əldən çıxmağı mənə sürət verməliydi. Hərəkətə gətirməliydi. Hesablamalıyıq. Bəzən bizim yolumuz o vaxt başlayır ki, biz tükənirik. Sıxıntı verirsənə, mübarizə elə, mübarizə elə. Əldən düşən kimi əlindən tutur. Əldən düşən kimi əlindən tutur. Təxminən belə bir vəziyyətdir. Birini at suyun içinə uşağı, çabalasın, vuruşsun. Gördün ki, əldən düşür, batacaq, tut əlindən təzdən. Allah belə rəftar eləyir bəzən. Bəlanı verir, verir. Sən də deyir, axıracan var gücünlə təlaş elə, bu proses mühümdür. Hadisə deyil, içib qalma. Proses mühümdür. Nə zaman ki, əldən düşdün, əlindən tutacaq. Bəlanın səbəbinə, nəticəsinə inanmaq. Təqvalı insan, əhl-i beyt aşiqi başına gələn bəlalarla imanla davranır. Bəlanı fərqli bucaqdan görür, başqa bucaqdan görür. Başına gələn bəlaları başqalarından görmür, Allahdan görür. Allah deyir, məni gör bəlanın arxasında. Hətta biri sənə haqsızlıq edib, vay o gündən biri haqsızlıq edər. Biz o haqsızlıq eləyəni o qədər qabardırıq ki, onun arxasında olan Allahı unuduruq. Biz həmişə problem çıxanda yönəlirik ki, bu mənə qarşı belə elədi. Bunu elədi. Bundan hesab kitab Allahla öz arasında. Sən Allahı da həmin o imtihanın arxasında gör. Bunun böyük faydaları var. Allah deyir, birinin səhv hərəkəti ilə də mən səni imtihan edirəm. Onun səhvi onunla mənim aramda, onun cəzası mənlidir. Amma sən məni niyə səhnədən çıxartdın? Arxada dayanan, imtihan eləyən, pərdə arxasında olan mənəm. Çox faydaları var sıxıntıların insana. İmanlı insan görür ki, bu sıxıntılar insana çox fayda verir. Bir dənə hədis sizə oxuyum. Buyurur ki, İnnər rəcul ləyəkunu ləhud dərəcətu indəllah. La yabluğuha bi ameli. Buyurur ki, kişilər üçün, insanlar üçün Allah yanında dərəcələr var. O dərəcələrə əməllə çata bilmirlər. Mömin üçün cənnətdə dərəcələr var, dünyada dərəcələr var ki, heç bir əməlin gücü yoxdur adam ora çatdırsın. Namazın gücü yoxdur, orucun gücü yoxdur, sədəqənin gücü yoxdur, xumsun gücü yoxdur, həccin gücü yoxdur. Bəzi dərəcələr var ki, əməl nə qədər yüksək əməl olsa, əməl səni ora çatdıra bilmir. O gücdə deyil. Nə yaxşı iş görürsə görsün, hansı yaxşı işi görürsə görsün, o məqamı əldə eləyə bilmir. Yəni, yolu o deyil də, yolu ilə gərək edəsən. Bəzi məqamlar var ki, onun yolu əməl deyil. Yolu əməl deyil. Əməl deyil, mənli deyil. Bu məqama çatdırmaq mənim işim deyil. Ən yaxşı əməl, ən salih əməl o dərəcəyə çatdıra bilmir. Buyurur, hətta yubutəla bi bəlain fi cismi. Deyir, o məqama çatmaq üçün cisminə bir bəla gəlməlidir. Bəla deyəndə o deməkdir, şişəst olmalıdır. Yəni, məsələn, bir dəfə başı ağrımalıdır, bir dəfə dişi ağrımalıdır. Bir cisminə və ümumiyyətlə. Bəzi məqamlar var ki, o məqama ibadətlə, əməllə çatmaq olmur. Mütləq sıxıntılar olmalıdır ki, o dərəcələrə çatdırsın. Başa düşürsünüz nə deyiləm? Necə İmam Hüseynə dedi, Peyğəmbər salavatullah, yuxuda dedi. Dedi, sənin üçün elə bir bəla, elə bir məqam var ki, bu yoldan başqa heç nəyə ona çata bilməzsən. İmam Hüseynin namazı meyrac idi, ibadəti. Peyğəmbərin namazı nə namazdır? Nə qədər uca məqam, namazı var Peyğəmbərin. Ən ali dərəcəli bəndədir, ibadətinin keyfiyyətində də söz yoxdur. Amma Peyğəmbərin də döyüşdə dişi yaralanır, başı yaralanır. Çünki Peyğəmbər də olsun sənin üçün bir məqam var ki, əməlin nə qədər keyfiyyətli olsa, əməl özü gücsüzdür o məqama çatdırsın. Əməldə bu güc yoxdur, nöqsan Peyğəmbərdən deyil. Əməlin özündə tab yoxdur, taqət yoxdur, güc yoxdur insan onu o yerə çatdırsın. Ona görə də Peyğəmbərə də bəla verir. Bəla pisliyə görə deyil, günaha görə deyil təkcə, məqama görədir. İnsan bunları imanı ilə başa düşəndə ki, bu məni bir nəqliyyət vasitəsidir bəla. Ki, məsələn, filan məqamı çatdırır məni. Bir yerə namaz çatdırır, digər yerə oruc çatdırır. Hərəsinin gücü bir qədərdir.
Bəzi yer var ki, əməl gücsüzdür, sıxıntılar əlindən tutur aparır. Sıxıntıya bir köməkçi kimi baxasan, ki mənə yardım edir, məni aparır məqsədə tərəf. Mömin bilir kimi ilə müamilə edir, alış-veriş tərəfi kimdir, ictimai münasibətlərdə nə qədər çətinliklərlə qarşılaşırıq. İnsanların bir-birinə dözməsi, bir-birinin davranışını həzm etməsi, bilirsiniz nə qədər ayrıca bir dünyadır. Bəla deyəndə təkcə xəstəlik, kasıblıq nəzərdə tutulmur. Yəni, xoşa gəlməyən hadisələr, bəla budur, xoşuna gəlməyən hadisələr. Bəla ilə mən baxıram həyat təcrübəmdən, deyirəm ki, çox az adam düz davrana bilir. Çoxu zəif davranır, zəifliyi göstərir. Cəmiyyətdə bu qədər boşanma var, çox faciəli rəqəmdir. Təəssüf ki, dünyada bu tendensiya var, bizdən də yan ötmür. Çox faciəli. Bu qədər streslər, xəstəliklər, bu qədər bu nevroloji problemlər, hamısı zəiflik əlamətidir. Çətinliklə düz davranmamaq, zəiflik. Bilirsiniz, bir ay, iki ay, üç ay dözmürlər bir-birinə yaşamağa gənclər. Bəzən. Nədəndir bu zəiflidir? Ancaq zəiflidir. Gəlir də yanıma deyir, gör bilirsən mənə neynədi filan. Deyirəm ki, bunu eləməliydi sənə. Dözmək bundadır ki, onun o hərəkətində dözsün. Ailə bu deyil ki, o sənin xoşuna gələn hərəkətlər eləsin, sən onun xoşuna gələn. Bu ailə olmadı. Cənnətdə yaşamırsan sən. Bir qədər səbrin dözümün olsun, bir qədər, necə deyim sizə, adam qorxur bəzi sözləri işlətməyə. Mən demirəm, bütün boşanmalar zəiflikdəndir, xeyr, bəzi səbəblər ola bilər. Amma əksər hallarda belədir. Çətinliklə düzgün davranmamaq, valideynlə övladların konflikti, dindar, atam belə deyir filan. Deyirəm, axı, ata belə deyir, bu təbiidir də həyatda ata-ananı insan özü seçmir. Sən bunun arxasında Allahı gör, gör Allah sənə nə demək istəyir. Ata səhv edir, düz edir, niyə onun üzərində təmərküzləşirsən? Sən gör ki, Allah mənimlə neynəmək istəyir atanın bu davranışı ilə, ananın bu davranışı ilə. Arxasında Allahı gör. Allah da özünə diqqət çəkir. Xüsusilə o bəlalar, o çətinliklər ki, günahkar tapmaq olur, təqsirkar. Orada biz özümüzü itiririk. Diqqətimiz Allahdan yayınır, o təqsirkarın üzərində dayanır. Fikir verin. Deyir, görmürsən, belə elədi mənə. Görmürsən, gör neynədir. Görmürsən... Bunu görürlər, əsas budur ki, sən haradasa bir təqsirkar olanda bir var bəla birbaşa, məsələn, xəstəlikdir, Allahdan gəlir də, onda səbəblər var, amma insan deyil də səbəbi. Orada biraz Allaha diqqət yönətmək asan olur, amma ortada bir vasitə olanda biri sənə haqsızlıq edibsə, onda sən tez özür edirsən, Allahı görmürsən. Başlayırsan o insanı hədəfə almağa, o insanın üzərində təmərküzləşməyə. Bəlanın qaynağı Allah deyim, mənəm. Birinin haqsızlığıyla da səni imtihan edirəm və məqsədim də sənsən, sevgidir, səni sevməyimdir. Oxu atan hərmələdir İmam Hüseynin balasına. Oxu atan hərmələdir. İmam Hüseyn demir ki, ay hərmələ, sən niyə belə elədin, Allah sən. İmam Hüseyn Allaha deyir ki, sən görürsən, mənim üçün asandır. Tərəf Allahdır. Bu haqsızlıq eləyən öz yerində, öz cəzası öz yerində, sənə aid olan hissəsi Allahdan bunun gəlməsidir. Allah tərəfdən gəlməsidir. İnsan tənha deyil, möhkəm, qüdrətli, güclü və onu sevən Allahla üzbəüzdə, onun arxasında da onu əhatə eləyib. İnsan bu yanaşma ilə dünyasını cənnətə çevirir, bu yanaşma insanı cənnətə çatdırır. Bəlaya dözməyin, keçən dəfə dediyi bir də işarə eləmək istəyirəm. İnsanın şəxsiyyəti ilə əlaqəli hissəsi də var. Bəzən iman yoxdursa da, bəzi adamlar var, o qədər şəxsiyyətlidir, deyir, ayıbdır ki, bir dənə indi sıxıntı gələn kimi özümü itirim. Özünə şəxsiyyətinə sığışdırmır. İman olmasa da, bəziləri şəxsiyyət səbəbindən imanı zəif olsa da, özünə günah vaxtı, bəla vaxtı günah etməyi, bəla vaxtı özünü itirməyə rəva bilmir.
Güclü adamlar belayla düz davranır. Belayla doğru davranmağın amillerinden biri de əqli cəhətdən belaya yanaşmaqdır. Ağla sökənməkdir. Rasional yanaşmaqdır. Bəzi adamlar var ki, mən görmüşəm, belə adamlar kitablarında da görsən, dinlə, İslamla da o qədər əlaqəsi yoxdur. Rasional yanaşır həyata, emosional yox. Rasional yanaşır. Əlbəttə, mən həmişə bunu deyirəm, rasionallıq, emosionallıqla bir-birini tamamlamalıdır. Nə qurur rasionallıq düzdür, nə emosionallıq. İkisi də bir-birindən ayrı olsa düz deyil. Rasional təmər üzərində qurulan emosionallıq, dinin yaratmaq istədiyi insan nümunəsi budur. Əqli təməllər üzərində yaşayır, amma görürsünüz Quranda deyir, gözlərindən yaş axar. Quran onları oxunduğu zaman filan olar, səcdəyə gedərlər. Bu emosiyanın Qurandan, ağıldan qaynaqlandığını vurğulayır. Nəsə sözüm o deyil, insan həyata rasional yanaşsa, anlayır ki, bəlasız, sıxıntısız dünya yaranmayıb. İstəyir onu Allah yaradıb, istəyir yaratmayıb. Əl Allah məsələsində də ikinci planda yanaşsaq. Dünyanın xəmiri sıxıntı ilə yoğrulub. Dünyanın xəmiri bununla yoğrulub. Müvəqqəti bir aləmdir dindarın nəzərində, rasional yanaşsaq. İnkişafdadır insan. İnkişaf yolunu gedən insan mütləq maniyələrlə rastlaşmalıdır. O hansı oyundur ki, maniyəsiz cazibəli olsun? Görmüsünüz belə oyun? Oyun onda cazibəlidir ki, maniyələr var onları aşasan. Həyatda bir cazibəli oyundur və o maniyələrin özü zərurətdir ki, sən məqsədə gedib çatasan. Həyatı bir cazibəli oyun kimi görmək üçün ona əqli yanaşma lazımdır. Rasional yanaşma lazımdır. Dindar ola, qeyri-dindar ola, görün şəxsiyyətlər var həyatda. Hər sahədə nəsə əldə eləyiblər, var da şəxsiyyətlər. Onları istəyir dindar, istəyir dinsizin həyatına baxın, görün nə maniyələri aşıb gediblər. O maniyələrə minnətdar olmalıdırlar. Bəlalara minnətdar olmalıdırlar. İnsan bəlanı minnətdarlıq hissi ilə qəbul edir ki, sən olmasaydın, mən inkişaf eləməzdim. Sən olmasaydın, mən inkişaf eləməzdim. Bu, rasional yanaşmadır. Bu, əqli yanaşmadır, düzgün yanaşmadır. İnsan bir yerə gedib çatmaq istəyirsə, maniyəni ağuşuna almağı bacarmalıdır. Maniyə insan üzərində iş görür, sıxıntı insan üzərində iş görür. Axırda insan hesablayanda mən olub həyatımda baxmışam, demişəm, o nə yaxşı o hadisə oldu ki, məndə bu xüsusiyyət yarandı, bu istedad üzə çıxdı. Özümü kəşf elədim, inkişaf elədim. Bəlaların qarşısında dayanıb təzim edib təşəkkür etmək lazım ki, ya yaxşı gəldin əlimdən, tutdun, mənə apardın. Sən mani olmasaydı, mən səni aşmaqla, aşmadan bu qabiliyyəti özümdə yarada bilməzdim. Bu qabiliyyət yatmışdı içimdə, səni aşmaqla, səni qabağıma atdılar ki, bu qabiliyyət içimdə oyansın, mən inkişaf eləyim. Bunun üçün din də lazım deyil o qədər. Bunun üçün düşünmək lazımdır, anlamaq lazımdır. Hədisdə var, Cəbrail əleyhissalam Həzrət Peyğəmbər salavatullaha nazil oldu və buyurdu, Fəqal, ya Muhammed. Dedi, ey Peyğəmbər. Əl-haqqu yuqriuka salam. Deyir, sevincək gəldi Peyğəmbərə, Cəbrail əleyhissalam. Sevincək. Dedi, Allah sənə salam göndərir. Və yəqulu ləkə, inni əvhaytu ilə dünya. Deyir, Allah sənə salam göndərir və sənə deyir ki, mən dünyaya vəhy elədim, Allah deyir. Mən dünyaya vəhy elədim. Qoyun, ərəbcə oxumayayım, vaxt aparmayayım, elə tərcüm eləyim. Dünyaya vəhy elədim ki, övliyalarıma qarşı sərt ol, onlara əziyyət ver. Ki, mənim görüşümü sevsinlər. Mənlə görüşməyi, mənə qovuşmağı sevsinlər. Dünyaya deyir, vəhy elədim, mən vəhy elədim. Onlarla sərt davran.